أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Rəbbi onu yaxşı tərzdə qəbul etdi. Onu gözəl bir bitki kimi yetişdirdi və onu Zəkəriyyaya həvalə etdi. Zəkəriyya hər dəfə onun yanına ibadətgaha daxil olduqda, onun yanında ruzi olduğunu görərdi. O dedi, Ey Məryəm, bu sənin üçün hardandır? Məryəm dedi, Bu, Allah tərəfindəndir. Həqiqətən, Allah istədiyi kimsəyə hesabsız ruzi verir. Elə oradaca Zəkəriyya Rəbbinə dua edərək dedi, Ey Rəbbim, öz tərəfindən mənə pak bir nəsil bəxş et. Şübhəsiz ki, sən duaları eşidənsən. O, mehrabda durub namaz qılarkən, mələklər onu çağırdılar. Allah səni, Allah tərəfindən olan kəlməni təsdiq edən qövmünün ağası nəfsinə hakim və əməli salihlərdən bir peyğəmbər olacaq Yəhya ilə müjdəliyir. O dedi, Ey Rəbbim, Qocalıq məni haqladığı vaxt, zövcəm də sonsuz ikən mənim necə oğlum ola bilər? Allah dedi, Allah beləcə istədiyini edər. O dedi, Ey Rəbbim, mənim üçün bir əlamət təyin et. Allah dedi, sənin əlamətin, 3 gün insanlarla ancaq işarə ilə danışmaq olacaqdır. Həmin vaxtda Rəbbini çox yad et və səhər axşam onun şəninə təriflərdir. Zəkəriyyanı, Yəhyanı, İsanı və İlyası da hamısı əməli salihlərdən idilər. Bir zaman Zəkəriyya Rəbbinə gizlicə dua edib demişdi, Ey Rəbbim, artıq sümüklərim zəifləmiş, başım da ağappaq ağarmışdır. Ey Rəbbim, sənə etdiyim dua sayəsində heç vaxt bədbəxt olmamışam. Mən özümdən sonra gələn qohumlarımdan dinə etinasız yanaşacaqlarından qorxuram. Zövcəm də sonsuzdur. Mənə öz tərəfindən elə bir övlad bəxş et ki, o həm mənə, həm də Yaqub nəsilinə varis olsun. Ey Rəbbim, elə et ki, o sənin razılığını qazanmış olsun. Ona belə vəh yolundu. Ey Zəkəriyya, səni Yəhya adlı bir oğulla müjdəliyirik. Biz bu adı ondan öncə kimsəyə qoymamışıq. O dedi, Ey Rəbbim, zövcəm sonsuz bir qadın ikən, özüm də qocalığın son həddində olduğum halda mənim övladım necə ola bilər? Mələk dedi, Bu belədir. Lakin Rəbbim buyurdu, Bu mənim üçün asandır. Axı, əvvəlcə sənin özünü də sən heç bir şey deyilkən xəlq etmişdim. O dedi, Ey Rəbbim, mənim üçün bir əlamət müəyyən et. Allah buyurdu, Əlamətin budur ki, sən sağlam ikən, 3 gecə adamlarla danışmayacaqsan. O, mehrabdan öz qövmünün qarşısına çıxıb, Onlara işarə ilə başa saldı ki, səhər axşam Allaha təriflər deyin. Yəhyaya da, Ey Yəhya, kitabdan möhkəm yapış deyə vəhy etdik. Biz ona
uşaq ikən hikmət bəxş etdi.